Salam, yeni videoda hər birinizi xoş gördük. Bugün çox maraqlı bir videoda qarşınızdayam. 9 ən əsas mənbəni sizlərlə bölüşəcəm. Və bu mənbələr vasitəsilə siz istədiyiniz dili rahat öyrənə biləcəksiniz. Və kanalımıza abunə olmağı və necə deyim, videoları bəyənməyi unutmayın. İnşallah, ümid edirəm ki, hər şey daha yaxşı olacaq. Birinci saytımız bu saytı, deməli adını ekranda görürsünüz. Aha, üzülürsən. Adını ekranda görürsünüz. Study saytımızdır. Yəni ən əsas saytlardan biri sayılır. Hansı ki bu sayt varsa Study Stack saytıdır. Burada account aça bilərsiniz. Sonra burada məsələn bunu vursaz burada müəyyən qaydaları göstərir. Sonra isə necə deyim? Mən önce qeydiyyatdan keçmişəm. Qeydiyyatdan keçəndə isə üzr istəyirəm. Burada qeydiyyatdan keçəndə isə mesaj gəlir ki burada confirm elə. Yəni daxil ol. Məsələn, mən artıq daxil oluram, gəlirəm bura. Məsələn, bura istədiyim dili yazıram. Məsələn, Spanish. Məsələn, İspan dili. İspan dili ilə bağlı nə dərslər varsa mənə təqdim edir. Məsələn, vururam üzərinə, hamısını oyun varib təqdim edir, şəkildə təqdim edir. Baxın, məsələn, sözü deyək ki, bilmirəm. Bu sözün mənası nədir ki? Məsələn, aha, bilmirdim, bura mən yazıram. Bunu da bilmirəm, amma mənası nə çıxdı? Məsələn, deyək ki, bunu bura atıram və yaxud da bildiyim sözü bura atıram və s. və s. İkinci saytımız isə ən çox sevdiyim saytlardan biridir. Çünki burada sırf dil öyrənmə deyil əslində. Burada sırf olaraq dillərlə bağlı maraqlı məqalələr, maraqlı fayllar tapa bilərsiniz. Baxın, burada var hamısı. Onlayn şəkildə kitablar tapa bilərsiniz. Textbooklar tapa bilərsiniz. Hansı ki, bunlar sizin, necə deyim, istənilən formatda, istənilən mövzuda var. Texnologiyadan tutmuş hər şey var. Yəni, nə istəyirsə var, qayıs. Növbəti isə ən çox sevdiyim saytlardan biridir bu. İndi bunu izah edəcəm. Saytı ekranda görürsünüz. Deməli, məsələn, mən burada bir dili götürəm. Məsələn, vururam alman dilinin üzərinə. Baxın, alman dilinlə bağlı A-dən Z-yə nə varsa hamısını mənə təqdim edir. Məsələn, hətta alfabetini də təqdim edir. Yəni, onun əlifbasını da təqdim edir. Məsələn, burada mən artikl bölmələsini vururam. Elə bir sırayla sizin necə deyərlər bir dili öyrətməyə qadir saytlardan biridir. Məsələn, burada onunla bağlı feillərdir, adjektivlərdir, nallardır və s. və s. və s. Növbəti isə, qəyiz təqdim etdiyim sayt isə Living Language adlı bir saytdır və bu saytı mən bir dəfə paylaşmışam və bu saytı paylaşanda əslində burada bəzi şeylər var ki, mən onları sizə deməmişdim. Həmçinə burada free resurslar bölməsi var. Bu resurslar vasitəsilə siz, necə deyim, müxtəlif dillərlə bağlı istənilən məlumatı, istənilən hissəni tapa bilərsiniz. Məsələn, baxaq. Məsələn, burada travel-larla bağlı, səyahətçilərlə bağlı kitablar. Məsələn, burada ərəb dilində, məsələn, necə deyim, kitab verib, həm də onun audio formatda, necə deyim, bizə təqdim edir. Növbəti qayıs isə bu saytdır. Bu saytın köməyinlə siz çox rahat şəkildə istənilən dillə bağlı basic formatda, necə deyim, dərslər tapa bilərsiniz. Məsələn, italyan dildir, portugal dildir və alman dildir, fransız dildir, ispan standart Çin dilidir və s. və s. və həmçində yükləmə imkanı yaradır. Növbəti isə Learn a Language adlı bir saytdır və bu sayt həqiqətən çox bəyənirəm. Çünki sırf əgər bir dilə basic hissəsini öyrənmək istəyirsə və üzü irəli yuxarı öyrənmək istəyirsinizsə, bu sayt sizin ən çox köməyinizə çata biləcək saytlardan biridir. Məsələn, alman dilində phrase-lər bölməsini vururam. Məsələn, salamlamaq, love-la bağlı və s. və s. Baxın. Həmçinin də burada quizlər verir bizə, hansı ki, bu vasitəsilə biz bu sözləri daha yaxşı yadda saxlaya bilərik. Növbəti isə çox xoşuma gələn saytlardan biridir. Sırf poliglotlardan bağlıdır. Amma bu saytın özəllikləri çoxdur. Məsələn, burada siz dərsləri tapa bilərsiniz. Burada siz, məsələn, istənilən dillə bağlı. Məsələn, mən burada belə bir şey dil üzərinə vuracağım və burada müxtəlif dillər çıxır. Məsələn, mən rus dilini götürürəm. Və rus dilini götürdükdən sonra isə bizə nə təqdim edəcək? İndi onu göstərimsə. Məsələn, rus-ingilis qarşılıq şəkildə öyrənmək lazımdır. Məsələn, burada mən birini seçirəm. Və həmçində bunun özəlliyi ondan belə ki, bizə oyunlar şəklində və həmçində səsli şəkildə təqdim edir. Baxın. Gördünüz, audio formatda bir növ təqdim edir. Mango əslində bu saytdan çox da istifadə edəməmişəm. Amma deyilənə görə yaxşı saytlardan biri kimi sayılır. Yəni, sizə buraxıram,
bunu araştırarsınız. Buna hiç daxil olmamışam açıqını. Amma bildiğim qədərində çox dil var. İstənilən dil var. Rus, Fransız, İspan, hamısı var. Növbəti isə 123 öyrətməni saytıdır. Və burada dillər var. Hansı ki müxtəlif. Və bu saytları əslində mən ona görə təqdim elədim ki, bu saytlar isə dili həm audio formatda, həm necə deyim, ümumi olaraq, necə deyim, necə deyərlər onu, oyunlar şəklində sizlərə təqdim edir, tamam mı? Ona görə də bu saytın məsləhətim odur ki, izleyin və bir növ xeyrini görəcəksiniz. Deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 saytda və sual yaranır. Hansı saytda daha çox məsləhət edirsən? 1, bu saytı. Bu çox sevdiyim bölmədir, bu heç. 2, bunu sizə təqdim edirəm. Bu da PDF materiallarıdır. Yəni, o da olar. Məsələn, bu sayt da pis deyil. Yaxşı saytlardan biri sayılır. Və bir də bu sayt. Çünki özümdə poliglot olduğum üçün yəni istifadə edirəm sırf olaraq. Adlarını ekranda gördünüz. Bəzən deyirək ki, mənim adlarını görmürük. Orada aşağıda videonu paylaşanda aşağıda videonun keyfiyyətini artıra bilərsiniz və saytları rahat şəkildə görə bilərsiniz. Çünki aşağı yerləşdirəndə inandırım sizi Facebook, YouTube məni blok edir və bəzi hallarda videonu göstərmir. Ona görə də aşağı yerləşdirə bilmirəm, üzrünüzü sayın.